Laylasından dinlediğim nəğmələr mənə ömür bəxş eləyib anamın. Laylasının hər sətrində kəlmələr gözəl arzu kam diləyib anamın. Hər ağlayıb sızlayanda duymuşam, ürəyinin ağrısını sanmışam, yuxusunu uğurlayıb almışam, şirin dili şeir söyləyib anamın. Onun qəlbin ağrıtmışam hər zaman, üşüyəndə öz donunu sarıyan, balasını soyuqlardan qoruyan, gül əlləri çox bələyib anamın. Gül əlləri çox bələyib anamın.